Hər vaxtınız xeyir dəyərli kanal izləyicilərimiz. Xırdalan şəhərində hal-hazırda. Xırdalan şəhərində gözəl bir 5 otaqlı həyət evi təqdim edəcəm. Sənədli evdir. Af yaşayış kompleksinə yaxındır, prospekt yola yaxındır. Özü üçün inşa olunmuş bir həyət evidir. Evin həyət hissəsinə daxil olmuşuq. Gördüyünüz kimi navet hissəsi də var. Qiymət videonun sonunda deyiləcək, sonra belə izləməyi tövsiyə edərdim. Tam cütdaşla tikilmiş bir evdir. Gördüyünüz kimi pəncərələr öz həyətinə baxır. Həyətində əlavə çöl üçün nəzərdə tutulmuş ayaq yolusu və əl damı hissəsi var. Burada əl üzyanıdır, ayaq yolusudur və burada əl damıdır. Evin həyəti çox genişdir, maşın rahat şəkildə keçəcək. Ümumi 3 sotdadır, ev böyük həcmdə tikilib, 5 otaqdır və evin yanına da keçmək imkanı var. Evin qazı var, suyu var, şiva, kanalizasiyası var, mərkəzidir və kombisi də var. Evin bu hissədən hərəkətlənməyə yer var, arxasında yer var. Həyəti bu hissədən bir daha göstərim və keçirəm evin içində olan şəraiti təqdim edəcəm. Ev yerdən kürsülüdür. Evin içində daxil olmuşuq, belə bir əlavə giriş hissəsi var, plastik qapısı var və bizim burada ayrıca giriş foyemiz də var. Bu foyedir, həm qonaq otağı kimi istifadə olunur, həm də foye kimi istifadə olunur. Qonaq otağının böyüyü içəridədir. Buradan ümumi görünüşü göstərəcəm sizə. Gözəl layihəsi verilib, Leningrad proyektini oxşuyur. Qapılar dəhliz açılır. Burada foyedir, buradan böyük bir mətbəxtdir. Adam ürək açılır ürəyə baxanda. Şıxlıdır. Mətbəxin də pəncərəsi həyətinə baxır. Ayrıca qapı qoyulub. Məsələn, gələcəkdə çöldə oturanda mətbəxə bu hissədən davamlı şəkildə girib çıxmağa. Ev çox gözəl evdir, keyfiyyətli evdir. Qiymət videonun sonunda deyilə sonra qədər izləsəz. Tam, hamısını biləcəksiniz. Burada döşəmə istifa oldu. Mətbəxdə. Burada döşəmə laminatdır. Bir qədər əvvəl dediyim kimi burada giriş dəhliz səsidir. Bura foyemizdir, orada mətbəxtdir və keçirəm evin bu hissəsində olan otaqları göstərəcəm. Və gördüyünüz bu bir ədə kondisioner qala bilər evdə. Evdə qalacaq əşyalardan kombisidir və mətbəx mebelidir. Və qalsa-qalsa bir qədər əvvəl göstərəm kondisioner qala bilər. Dəhlizin ümumi görünüşü görürsünüz. Otaqların birincisini göstərim sizə. Və bu otaqdır, hal-hazırda qarderob otağı kimi istifadə olunur. Burada bizdə bu həyət evini, 5 otağın digər yataq otağıdır. Bütün pəncərləri var. Gördüyünüz kimi hamısı işıqlıdır. Bizim bu hissədə uşaq otağıdır. Buranın özünün ayrıca pəncərəsi var. Tam geniş, işıqlı. Burada da bizdə hamam otağıdır. Tam təmir hamam otağıdır. Gördüyünüz kimi aksesuarlar da var, işləkdir. Burada bizdə digər yataq otağımızdır. Böyük yataq otağının üstünü nəzərdə tutulub. Evdə hal-hazırda kombi işləkdir. Döşəmə burada da laminatdır. Gördüyünüz kimi yataq dəsti tam şəkildə yerləşdirilib. Bu yataq dəsti götürüləcək. Və evin sonuncu göstərəcəyim yer qonaq otağıdır. Bunu da göstərim sizlərə. Belə bir qonaq otağıdır. Tam təmir gördüyünüz kimi. Qiymətimiz, start qiymətimiz 110 min manatdır. Xırdalanda çox gözəl bir yerdə yerləşir. Perspektivli yerdə yerləşir. Av kompleksinə yaxındır, prospektə yaxındır. Prospektə yaxın olduğuna görə məktəblərə də yaxındır və avtobusa yaxındır. Çox gözəl evdir. Alana Allah xeyrin versin. Satana da Allah xeyrin versin. Qiymətlə bağlı endirim də ev sahibi tərəfindən evə baxdıqdan sonra əldə edəcəksiniz. Instagram və YouTube kanalımıza abunə olmağı unutmayın.